Gözde iki görmə nədən yaranır? Çəplik müalicə olunmasa nə baş verər? Uşaqlarda tez-tez göz qırpma hansı hallarda olur? Eynək seçərkən nələrə diqqət eləməliyik? Doğru yazılmamış eynək gözü zəiflədə bilərmi? Makyaj vasitələri ilə göz xəstəliklərinə yoluxma ola bilərmi? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən tez-tez rast gəlinən göz xəstəlikləri barədə danışmaq üçün oftalmoloq Kəmalə Mustafayeva dəvət olunub. Ətraflı, sağlam, səhhətdə. Sağlam səhət izləyirsiniz və qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, cərrah oftalmoloq Kəmalə Mustafayevadır. Xoş gəlibsiz, doktor. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçə və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Kəmalə Mustafayeva cərrah oftalmoloq 2005-2011-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2012-2016-cı illərdə akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzində rezidentura təhsili keçib. Qatıldığı kursları da qeyd edək. İstanbul 1-ci göz xəstəxanasında okulyar yüzey və korneya xəstəlikləri cərrahiyyəsi reaktiv cərrahiyyə kursunda iştirak edibdir. Həmçinin Azərbaycan Oftalmoloqlar Cəmiyyətinin bilur xəstəliklərinin cərrahi müalicəsi, manual kiçik kəsiklə katarakta cərrahiyyəsi üzrə kurslarda da iştirak edibdir. Azərbaycan Oftalmoloqlar Cəmiyyətinin optik koherent tomografiya müayinəsi və torlu gişə xəstəliklərində müxtəlif inyeksiyaların tədbiq kursuna da qatılıbdır. Hazırda isə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində cərrah oftalmoloq kimi fəaliyyət göstərir. Və biz bugün demək olar ki, gözlə bağlı bütün suallara cavab tapacağıq Kəmalə xanımın sayəsində. Çox geniş bir söhbətimiz var sırf göz sağlamlığı, göz xəstəlikləri, xüsusən də göz sağlamlığının qorunması ilə bağlı. Doktor, izləyicilərimizdən də ən çox gözlə bağlı aldığımız şikayətlər görmə zəifliyinin olmasıdır. Hətta bəzən çox cavan adamlar yazır, tələbələr, gənclər də yazırlar ki, Könül xanım, görmə zəifliyimiz var. Biz adətən alışmışıq ki, görmə zəifliyi daha çox yaşlı adamlarda olsun. Ona görə gənc tamaşaçılardan görmə zəifliyi ilə bağlı şikayətlərin çoxaldığını görəndə doktor özümüzdə təəccüblənirik. Necə edək ki, görmə zəifliyimiz olmasın doktor? Hansı tədbirlərlə bunun qarşısını ala bilərik? Görmə zəifliyi bildiyimiz kimi müxtəlif səbəblərdən yaranır. Sizin də qeyd etdiyiniz kimi son zamanlarda artıq görmə zəifliyi artıq yaş məhdudiyyəti tamamilə aradan götürülmüşdür. Yəni, kiçik yaşlardan tutmuş, böyük yaşlara qədər hər bir kəsdə rast gəlinə bilər. Əlbəttə ki, bunun səbəbləri müxtəlifdir. Məsələn, müəyyən yaşdan sonra, yəni daha irəli yaşlarda gözlə bağlı patologiyaların yaranması, necə ki, yaşa dolduqca orqanizmdə yaşlanma prosesi getdiyi kimi bu gözlərə də öz təsirini, bəli, gözlə də təsirini göstərir və gözdə müxtəlif göz xəstəliklərinin yaranmasına səbəb olur. Məsələn, bunlara misal olaraq bir varı suyu dediyimiz kataraktanı, daha sonra qara sükumi el arasında tanınan glaukomanı, torlu qişada dəyişikliklərə səbəb olan makulyar degenerasiya dediyimiz xəstəlikləri misal göstərmək olar. Erkən yaşlarda isə gözdə xəstəliklərin yaranması, təəssüf ki, tez-tez, yəni saatlarla istifadə etdiyimiz tabletlər, telefonlar, uzun müddət yaxın məsafədə iş görmək, ətraf mühitdə az olmaq, uşaqların çöldə, bayırda az idmanla məşğul olması, oyunlar oynaması bütün bunlarla əlaqədardır. Bəli. Yəni, daha çox qapalı mühitdə vaxtımızı keçirdiyimiz üçün təəssüf ki, gözdə də müxtəlif xəstəliklər, müxtəlif patologiyalar yaranır. Hətta alimlərin hesablamalarına görə 2050-ci ildə hər iki uşaqdan birində miyopiya, yəni uzaq görmənin zəif olması problemi ilə qarşılaşa bilərik. Bunun üçün çalışmaq lazımdır ki, ilk öncə, qidalanmamıza fikir verək, sağlam qidalanmaya önəm vermək lazımdır. Yəni, göy-göyərti, meyvə tərəvəzlə daha çox qidalanmaq, bol miqdarda sumaya qəbul etmək, həmçinin yuxuya yetərincə vaxt ayırmaq lazımdır. Yəni,
vaxtında yatıb, vaxtında qalxmaq, bunlar hamısı, yəni bu rejimə əməl etməyə, həmçinin gigiyenik qaydalara riayət olunmalıdır. Bütün bunlara əməl etsək, orqanizmdə digər orqanlarımızın sağlamlığı kimi göz sağlamlığımız da qorunmuş olar. Doktor, biz kontakt linza seçərkən nələrə diqqət etmək lazımdır? Ümumiyyətlə, kontakt linza seçərkən yaxşı olar ki, bu göz həkimi tərəfindən təyin olsun. Çünki əgər siz kontakt linza seçmək istəyirsinizsə, göz həkiminə müraciət edən zaman biz belə pasiyentlərin gözlərini detallı şəkildə müayinə edirik. Onlarda hansı göz xəstəliklərinin olub-olmamasını aşkarlayıb, onların göz ölçəklərinə uyğun olaraq linzalar təyin edirik. Bildiyimiz kimi, linzaların özlərində müxtəlif növləri vardır. Yumuşak linzalar var, sərt linzalar, kosmetik məqsədlə istifadə olunan rəngli linzalar, optik linzalar. Yəni, linza seçimi müasir dövrümüzdə həddən artıq çoxdur. Bunları biz xəstələrin, yəni pasiyentlərin gözlərinə uyğun olaraq və onların istəklərinə uyğun olaraq təyin edirik. Məsələn, bəzi pasiyentlər vardır ki, onlar rəngli linzalara üstünlük verirlər. Yəni, bu rəngli linzaların bəziləri həm optik görməni daha da yaxşılaşdırmaqla yanaşı, göz rəngini də dəyişməklə belə pasiyentlərə xüsusi fərqli görünüş verir. Bu, xanımların daha çox istədiyi linza növlərindən biridir. Bundan başqa optik linzalar vardır ki, bunlar şəffaf da ola bilərlər. Bu linzalar sadəcə görməni artırır. Ümumiyyətlə, hansı növ linza istifadə etməkdən asılı olmayaraq linzalara düzgün qulluq olunmalıdır. Yəni, linzalarında müsbət və mənfi tərəfləri vardır. Linzaların müsbət əsas keyfiyyəti ondan ibarətdir ki, məsələn, eynək taxmaq istəməyən, özünə kompleks hesab edən pasiyentlər linzanı daha çox istəyirlər. Və belə pasiyentlərə biz linza təyin edərkən onlara düzgün qulluq qaydalarında izah edirik. Əgər ki, yeni qaydalara riayət olunmazsa, onda linzada gözümüzdə bir çox fəsadlara yol aça bilər. Məsələn, bəzi pasiyentlər vardır ki, onlar linza ilə yatan zaman linzadan istifadə edirlər. Bu, qəti şəkildə yol verilməzdir. Çünki bu, bizim gözümüzdə ön şöbə, ön təbəqə dediyimiz buynuz qişanının zədələnməsinə səbəb olar. Bununla da gözdə ciddi fəsadlar yarada bilər. Bundan başqa, həmçinin uzun müddət linza istifadə edən zaman gözdə quruluq yaranır. Yəni, buynuz qişada müəyyən qədər sərtlik yaranır. Bu da gözdə yenə zədələnmələrə səbəb ola bilər. Ümumiyyətlə, linza istifadə edərkən həkim tövsiyəsi ilə istifadə etmək ona görə məsləhətdir ki, həm həkim sizin gözünüzə uyğun olan linzanı seçəcək və linzadan istifadə qaydalarını, onun hər bir pasiyent üçün fərdi olaraq mənfi və müsbət cəhətlərini izah etmiş olacaqdır. Doktor, bəs kosmetik məqsədlər üçün istifadə olunan linzalar var. Bunların hansı zərərləri var? Kosmetik məqsədlə təhlükəli sayılırmı? Yenə də qeyd etdiyim kimi, burada da düzgün qulluq qaydalarına riayət etmək lazımdır. Ümumiyyətlə, rəngli linzalar tək ki, optik görməni artırmaqla yanaşı, həm də xanımlara, pasiyentlərə xüsusi fərqli görünüş verir və bu da pasiyentlərə xüsusən daha xoş təsir edir. Rəngli linzalardan istifadə edən zaman yenə də göz nəmləndiricilərindən istifadə etmək lazımdır. Çünki gözdə müəyyən qədər quruluq yarada bilər. Bir də bəzi rəngli linza növləri vardır ki, onlarda oksigen keçiriciliyi az olduğu üçün bunlar gözümüzü daha çox zədələyə bilər. Yəni, bütün bunların hamısına diqqət yetirmək lazımdır. Həmçinin linzaları özlərinin xüsusi qabında saxlamaq mütləqdir. Çünki əgər belə olmadıqda, linza qabında saxlanmayıb, başqa vasitələrdə saxlandıqda, bu gözdə infeksiyanın düşməsinə və gözdə müxtəlif, hətta ağır göz xəstəliklərinin yaranmasına səbəb ola bilər. Ümumiyyətlə, linza istifadə edərkən kosmetik vasitələrdən istifadə etdikdə də diqqətli olmaq lazımdır ki, bunlar gözümüzə düşüb müxtəlif zədələnmələrə səbəb olmasın. Doktor, bəs hansı eynəklər daha faydalıdır? Eynəklər, onlar da qeyd etdiyimiz kimi çox müxtəlif eynəklər var. Məsələn, günəş eynəkləri, görməni artırmaq məqsədi ilə istifadə olunan optik eynəklər. Daha çox bizə pasiyentlərin, əlbəttə ki, görməni artırmaq üçün istifadə olunan optik eynəklərin hansını seçməyini sual verirlər. Yəni, son zamanlarda orqanik şüşələrə, orqanik şüşəsi olan eynəklərə daha çox üstünlük verilir. Əvvəlki dövrdə mineral tərkibi olan eynəklərdən, yəni şüşəsi olan eynəklərdən istifadə edirdilər. Lakin bu da eynəklərin tez-tez qırılması, müxtəlif zədələnməsi ilə nəticələnirdi. Lakin son zamanlarda orqanik şüşələri olan eynəklərə üstünlük verilir. Həmçinin az yaşlı uşaqlara da eynək seçərkən onların çərçivəsinə də xüsusi fikir vermək lazımdır. Çünki bunlar da uşaqlar üçün rahat olmalıdır. Uşaqların
burun nahiyəsində hər hansı bir diskomfort yaratmamalı və uşaqda iğnəyə qarşı qıcıq hissə oyatmamalıdır ki, onu daha rahat şəkildə taxıb istifadə etsin. Doktor, bəs bir də antibirik eynəkləri var. Bu eynəklərin qoruculuq effekti nə ilə bağlıdır? Ümumiyyətlə tövsiyə edirsiniz mi bu eynəkləri? Antibirik eynəklər həm də bildiyimiz kimi blue block, yəni mavi şualardan qoruyan eynəklər sayılır. Ümumiyyətlə, günəşin özündə belə təbii mavi şualar vardır. Bəli. Bundan əlavə bizim istifadə etdiyimiz telefonlar, kompüterlər, tabletlərin ekranlarından da mavi şualar ətrafa saçılmış olur. Biz bunlarla uzun müddətdə təmasda olduqda bu mavi şualar bizim gözlərimizdə zədələyə bilər. Ancaq bunun qarşısını almaq üçün son dövrlərdə həmin bu sizin də qeyd etdiyiniz kimi antibirlik eynəklər tövsiyə olunur. Antibirlik eynəklərdə müəyyən qədər qoruyuculuq deyilsə də, ancaq bu tam şəkildə sübuta yetirilməyib. Bunun gözün nə qədər qoruduğu yəni tam olaraq bəlli deyildir. Sadəcə bəzi pasientlər onu istifadə etdiyi zaman gözlərində yorulma hissinin daha az olduğunu, gözlərini qoruduğunu hiss edirlər. Lakin qeyd etdiyim kimi bu tam şəkildə sübuta yetirilməmişdir. Məsələn, biz həkimlər tərəfindən daha çox əgər uzun müddət mavi şualara məruz qalırsınızsa, fasilələr vermək, həmin o fasilədə uzaq məsafəyə baxmaq, bol miqdarda su içilməsi, ətraf mühitdə daha çox olmaq tövsiyə olunur. Yəni, bir də gözlərdə mavi şualardan qorumaq üçün əgər gözlərinizdə hər hansı bir ağrı narahatçılıq olarsa, onda nəmləndiricilərdən, xüsusi göz üçün olan süni göz yaşı dediyimiz nəmləndiricilərdən istifadə edə bilərlər. Bir də doktor, başqa bir problem də var. Gizli hipermetropiya. Bu nədir doktor? Bəlkə də mənim kimi tamaşaçılarda ilk dəfə bu terminin adını eşidirlər. Ümumiyyətlə hipermetropiya, yəni uzaq görmənin yaxın görmədən daha yaxşı olması deməkdir. Bu, bəzi pasientlər bunu hətta hiss etməyə bilərlər. Bəli. Sadəcə olaraq biz təsadüfi müayinələr zamanı belə pasientlərin olduğunu aşkarlayırıq. Yəni, gizli hipermetropiya başlanğıc dövrlərdə heç bir əlamət vermir. Bəli. Yəni, pasientlər həm uzaq məsafəni, həm də yaxın məsafəni daha yaxşı görürlər. Gizli hipermetroplar sadəcə hardan hiss edə bilərlər ki, onlarda bu eynək qüsuru vardır. Belə pasientlər yaxına uzun müddət baxdıqda onlarda baş ağrısı, tez yorulma, gözdə yorğunluq, qamaşmanın olması, bulanıqlıq kimi şikayətlər olur. Və bu şikayətlərlə bizə müraciət edən zaman biz belə pasientlərdə gizli hipermetropiyanı aşkar etmiş oluruq. Əlbəttə ki, bunun da müalicəsi digər eynək qüsurlarında olduğu kimi lazım olarsa eynək təyin edirik. Eynək taxmaq istəməyən pasientlərə linza tövsiyə edirik. Yaxud əgər bununla razılaşmayanlar varsa, onların gözlərinə müvafiq olan lazer əməliyyatları icra edirik. Doktor, bəs makyaj vasitələri ilə xəstəliyə yoluxa bilərikmi? Xüsusən də əgər ortaq istifadə olunan makyaj vasitələridirsə. Bəli, makyaj vasitələri ilə göz xəstəlikləri yoluxa bilər. Məsələn, biz daha çox konyuktivitlər, yəni iltihab proseslərlə rastlaşırıq. Ümumiyyətlə, çalışmaq lazımdır ki, makyaj vasitələri digər şəxslərlə, bəli, fərdi olsun və paylaşılmasın. Çünki əgər biz başqa birinin makyaj vasitəsindən istifadə ediriksə, bu bizim gözümüzdə allergiyaya, qıcıqlanma, su axma, yəni belə şikayətlərə səbəb ola bilər. Həmçinin göz qapağında blefarit dediyimiz göz xəstəliyinə, virus, infeksiya mənşəli konyuktivitlərin yayılmasına səbəb ola bilər. Ona görə də çalışmaq lazımdır ki, hər bir şəxs üçün, hər bir xanım üçün makyaj vasitələri fərdi olsun. Yəni, onu başqaları ilə paylaşılmasın. Xüsusən də, əgər 2-3 rəfiqədirsə bir yerə düşəndə mütləq bir-birlərinə göz makyajı üçün istifadə etdikləri vasitələrdən bir-birlərlə paylaşırlar, amma olmaz. Həkimizin də tövsiyə etdiyi kimi ola bilər heç sənin xəbərin olmasın, bir problemin olsun, yoluxdura bilərsən. Makyaj vasitələrində ümumiyyətlə onu da səliqəli təmiz saxlamaq lazımdır. Məsləhətdir ki, müəyyən müddətdən bir makyaj vasitələri təmizlənsin. Yəni, əgər biz onu təmizləmədən uzun müddət istifadə etdikdə, burada xüsusi bakteriyalar toplana bilər və bununla yenə də özümüzə məxsus fərdi olsa belə, belə makyaj vasitələri bizim gözlərimizi yenə də zədələyə bilər. Bəzən bizə pasientlər müraciət edir ki, doktor mənim illərlə istifadə etdiyim hər hansı bir makyaj vasitəmi artıq istifadə edə bilmirəm. Çünki mən onu gözümə tətbiq edən zaman gözümdə müxtəlif qıcıqlanmalara səbəb olur, göz qapaqlarında şişmə olur. Bu zaman biz tövsiyə edirik ki, yəni makyaj vasitələrini
təmiz saxlamaq lazımdır. Müəyyən müddətdən bir onları təmizləmək, yumaq lazımdır. Yeniləmək də lazımdır. Bəli, yeniləmək lazımdır. Bəli, doktor, əgər uşaqlarda çəplik varsa, çəplik əməliyyatından sonra gözlər düzəlirsə, bir müddət sonra yenidən çəplik yarana bilərmi? Bu mümkündürmü? Bəli, mümkündür. Çəplik əməliyyatından sonra təkrar çəpləşmənin, yəni gözlərin əyilməsinin müxtəlif səbəbləri vardır. Bəli. Bununla biz həm uşaqlarda, həm də böyüklərdə rastlaşa bilərik. Uşaqlarda bildiyimiz kimi inkişaf prosesi tamamlanmadığı üçün və əgər belə uşaqlar əvvəlcədən çəpliyi varsa, çəpli əməliyyatı keçiribsə, yenə də bunlarda çəpləşmə yarana bilər. Həmçinin göz əzəllərində olan hər hansı bir qüsurla da bağlı ola bilər ki, təkrar çəplik yaransın. Yaxud da ki, həmin əzəllərin innervasiyasında iştirak edən sinirlərdə bir patologiya varsa, yenə də cərrahi əməliyyatdan sonra təkrar çəplik yarana bilər. Lakin biz müəyyən yaşlardan sonra, böyüklərdə də çəplik əməliyyatı icra olunduqdan sonra, doğrudur, əvvəlki kimi olmasa da, yenə də müəyyən qədər gözdə əyilmə, yəni çəpləşməni müşahidə edirik. Bu, əsasən təmbəl göz dediyimiz ambliopiyalı gözlərə aiddir. Yəni, bu tip xəstəliyi olan insanlar müəyyən yaş dövründə əməliyyat olunsa belə bir müddətdən sonra ola bilər ki, gözündə müəyyən qədər çəplik yaranmış olsun. Yenə də qeyd etdiyim kimi, əməliyyatdan öncəki formada çəplik olmasa da cüzi bir hal kimi də yarana bilər. Ancaq bütün bunların da qarşısını almaq mümkündür. Belə ki, çəplik əməliyyatı icra olunmadan öncə tam düzgün şəkildə hesablanarsa, yəni bütün detallığı ilə araşdırılarsa, onda belə xətaların baş verməsi azalmış olur. Doktor, bəs göz təzyiqi görmənin tamam itməsi ilə nəticələnə bilərmi? Hansı hallarda bu mümkündür? Əlbəttə, göz təzyiqi bildiyimiz kimi görmənin getdikcə azalması, hətta tamamilə itirilməsinə səbəb olan çox ağır göz xəstəliklərindən biridir. Bəli. Ancaq hər bir göz təzyiqi, yəni bildiyimiz kimi qara su dediyimiz qlakoma xəstəliyi zamanı göz təzyiqinin artması baş verir. Ancaq bunun müddətinin nə qədər olduğunu demək düzgün deyildir. Çünki bu da bir sıra amillərdən asılıdır. Belə ki, bu gözdə hansı növ qlakoma, yəni qara su xəstəliyinin olmasından asılı olaraq da dəyişə bilər. Yəni, qara su xəstəliyinin, qlakomanın özünün də iki müxtəlif növləri vardır. Bunlardan bizim daha çox rast gəldiyimiz açıq bucaqlı və qapalı bucaqlı növ vardır. Həmçinin hansı mərhələdə diaqnoz qoyulmağından asılıdır. Əlbəttə ki, əgər erkən mərhələdə diaqnoz qoyularsa və müalicələr də doğru düzgün aparılarsa, görmənin azalması prosesi uzanmış olacaqdır. Həmçinin həmin xəstənin həyat tərzindən asılı olaraq da dəyişə bilər. Əgər zərərli vərdişləri yoxdursa və sağlam qidalanan, özünə qulluq edən biridirsə, bu müddət yenə də daha uzun çəkə bilər. Həmçinin ailədə olan irsi meyillilik, irsi xəstəliklərlə bağlı ola bilər. Məsələn, əgər şəkərli diabet varsa ailədə, həmçinin arterial təzyiqin yüksək olması, hipertoniya dediyimiz xəstəliklər varsa, belə pasiyentlərdə görmənin azalması prosesi daha sürətlə gedə bilər. Bütün bunların qarşısını almaq üçün, əgər ailədə belə xəstəliyə, qara su xəstəliyinə, yəni qlakoma xəstəliyinə irsi meyillilik varsa, mütəmadi olaraq göz təzyiqi olmasa belə, göz həkiminin müayinəsindən keçmək tövsiyə olunur. Çünki nə qədər erkən mərhələdə aşkarlanarsa, bir o qədər görmənin zəifləməsi və getdikcə tamamilə itirilməsinin qarşısını almaq olar. Bəs göz xəstəliklərinin əsas səbəbləri nələrdir, doktor? Göz xəstəliyinin yenə də qeyd etdiyim kimi müxtəlif səbəbləri vardır. Yəni, travmalara bağlı olaraq yarana bilər. Məsələn, travma nəticəsində gözdə əzəllər zədələnə bilər, sinirlər zədələnə bilər, çəplik müşahidə olunur. Həmçinin travmaya bağlı katarakta yarana bilər. Bundan başqa, şəkərli diabetlə xəstə olanlarda, irəli yaşlarda göz dibində diabetik retinopatiya dediyimiz torluq işanın zədələnməsi müşahidə oluna bilər. Görmə iynək qüsurlarına bağlı olaraq müxtəlif görmə zəifliyi, miopiya, hipermetropiya, astigmatizm dediyimiz hallar yarana bilər. Yəni, anadan gəlmə ola bilər hətta göz xəstəlikləri. Göz xəstəlikləri təkcə bir səbəbdən yox, müxtəlif səbəblərdən yarana bilər. Bəs balıq yağı gözə nə qədər faydalıdır, doktor? Balıq yağının tərkibi bildiyimiz kimi omega-3-lə çox zəngindir və bu omega-3 bizim göz dibində torluq işə dediyimiz retinanın hüceyrələrinin qidalandırır. Məsələn, həmçinin biz balıq yağında göz quruluğu zamanında pasientlərə təyin edirik. Yaşa bağlı makulyar degenerasiya dediyimiz xəstəlik zamanında biz balıq yağı təyin edirik. Ancaq heç bir balıq yağı
insan orqanizmində sağlam qidalanmanı, yəni özünə qulluq etməni, daha yaxşı həyat tərzini əvəz edə bilməz. Nə qədər balıq yağı qəbul etsək belə, məsləhətdir ki, meyvə tərəvəzlə qidalanmağa üstünlük vermək, açıq havada çox olmaq, yetərli miqdarda maye qəbulu, yəni bunlar daha çox faydalıdır. Doktor, çox maraqlıdır. Uşaqlarda nə zaman eynəyə ehtiyac yaranır? Bir valideyn necə öyrənə bilər ki, onun uşağının eynəyə ehtiyacı var mı, yox mu? Ümumiyyətlə, müəyyən yaş qruplarından asılı olaraq dəyişir. Məsələn, əgər uşaq yeniyetmə dövründədirsə, yaxud da daha böyük yaşdadırsa, əlbəttə ki, o özündə olan görmə zəifliyini ifadə edə biləcək. Lakin bu az yaşlı uşaqlarda, məktəbə qədər, yaxud da bağça yaşlı uşaqlarda bəzən bunu təyin etmək çətin olur valideynlər tərəfindən. Bunu evdə necə aşkarlamaq olar? Əgər uşaq hər hansı monitora, yaxud da telefona yaxın məsafədən baxırsa, məsələn, televizora baxmaq istəyirsə, yaxınlaşıb ona baxırsa, bununla aşkar etmək olar. Həmçinin görmə zəifliyi olan uşaqlar uzaq məsafəyə baxan zaman gözlərini qıyırlar. Yaxud da ki, qarşısında olan bir əşyaya baxdıqda, onu görmək üçün başlarını yana əyilmiş şəkildə baxır. Bundan əlavə, bəzi uşaqlar da olur ki, məktəb yaşlı, aşağı sinif uşaqlarıdır. Onlar kitab oxuyan zaman tez yorulduqlarını, görmələrinin bulanıq olmasını, tez-tez onlarda baş ağrılar varsa, bütün bu hallar valideynlər üçün şübhə doğura bilər ki, bu uşaqda görmə zəifliyi ola bilər. Əgər belə hallar varsa, yaxşı olar ki, göz həkiminin konsultasiyasından keçməklə uşaqda hər hansı bir görmə zəifliyinin olub-olmadığını aşkar etmək olar. Yenə də vaxtında aşkar edilərsə, uşaqda tənbəllik, yəni ambliopiya dediyimiz göz xəstəliyinin qarşısı alınar. Bununla da uşağın getdikcə görməsinin zəifləməsi, hətta tam itirilməsinin də qarşısı alınmış olar. Doktor, bəs doğru yazılmamış eynəyin hansı fəsadları ola bilər? Doğru yazılmamış eynək görməni azaltmaz. Sadəcə olaraq gözdə diskomforta səbəb ola bilər. Yəni, doğru yazılmadıqda biz bu eynəyi istifadə ediriksə, onda baş ağrısı, baş gicəllənmə, gözlərdə bulanıqlıq kimi hissiyat yarana bilər. Yəni, bunu da yenə də həkimə müraciət etməklə, düzgün eynək yazmaqla aradan qaldırmaq tamamilə mümkündür. Doktor, bəs ikili görmə nədən yarana bilər? İkili görmə həm gözlə bağlı, həm də gözlə bağlı olmayan xəstəliklərdən yarana bilər. Gözlə bağlı səbəblərdən, məsələn, çəp gözlük zamanı biz daha çox iki görmə ilə rastlaşırıq. İki görmə dediyimiz, yəni bir əşyanı iki görmə şəklində beynə ötürülməsindən ibarətdir. İki görmə zamanı bu da xəstələrdə çox diskomfort yaradır. Onlar bunu çox narahat hiss edirlər özlərini. Qeyd etdiyim kimi, çəplik xəstəliyində. Bundan əlavə, kataraktanın, yəni mirvari suyunun bəzi növlərində rast gələ bilərik. Həmçinin şəkərli diabetlə xəstə olanlarda gözün sinirlərində hər hansı bir zədələnmə baş verərsə, belə xəstələrdə də iki görmə yarana bilər. Bundan əlavə, travmalar zamanında əgər xəstə kəllə beyin travması alarsa, belə hallar yaranmış olur. Bəzən də olur ki, biz iki görmə ilə şikayət edən pasiyentləri müayinə etdikdə gözlə bağlı hər hansı bir xəstəlik aşkarlamırıq və belə olduqda biz belə pasiyentləri nevropatologa yaxud da neyrocərraha yönləndiririk. Bəzən də olur ki, baş beyində olan hər hansı bir törəmə nəticəsində görmə mərkəzinin sıxılmasına bağlı olaraq gözdə iki görmə hissiyatı yarana bilər. Yaxud da ki, sinirlərin zədələnməsinə bağlı olaraq da bu hallar yarana bilər. Ona görə də belə şikayəti olan pasiyentlər ilk öncə göz həkimi tərəfindən detallı müayinə olunmalı. Əgər gözlə bir patologiya yoxdursa, onda biz klinikamızda olan digər mütəxəssislərə yönləndiririk. Doktor, əgər uşaqda çəplik varsa, müalicə almazsa nə ilə nəticələnə bilər? Uşaqda çəplik olduqda, müalicə almadıqda bu tənbəllik dediyimiz, ambliopiya dediyimiz göz xəstəliyinə səbəb ola bilər. Həmçinin görməsi az olar. Belə uşaqlar sosial mühitdən də təcrid olunmuş olurlar. Çünki onlarda daha çox kompleksisi olduğu üçün sosial mühitdən müəyyən qədər təcrid olunur. Görmənin zəifləməsi, hətta getdikcə itirilməsi, azalması ola bilər. Hətta ambliopiya zamanı, yəni göz tənbəlliyi zamanı sonraki dövrlərdə, yəni 11 yaşdan sonra biz nə qədər müalicə etsək də, təəssüf ki, görmənin yenidən bərpa olması mümkün olmaz. Ümumiyyətlə, çəplik olan zaman
çalışmaq lazımdır ki, vaxtında müalicə olsun. Çünki bəzi çəpliklər anadan gəlmə olur. Yəni biz bunlara nə qədər müalicə təyin etsək belə, bunlarda yaxşılaşma əldə etmirik. Ona görə də belə çəpliklər vaxtında əməliyyat olmalıdır. Ümumiyyətlə, hər bir çəpliyi olan pasiyenti də ancaq əməliyyatla müalicə olunmur. İlk öncə biz çəpliyin növünü, dərəcəsini, hansı yaşda rast gəldiyini aşkarlayırıq və eynək təyin edirik. Müəyyən müddətdən sonra eynəklə çəplik düzəlmirsə, onda cərrahi əməliyyat lazım olur. Yaxud da ki, elə ilk vaxtdan, çəplik aşkar olunduğu vaxtdan biz baxırıq ki, bu çəpliyin xüsusi bir növüdür və bu eynəyə tabi olmayacaq, onda elə həmin vaxt cərrahi əməliyyat tövsiyə olunur. Doktor, bəzi pasiyentlər şikayət edirlər ki, sanki gözümün önündə belə nöqtələr, virgüllər uçuşur. Bu nə ilə bağlıdır? Gözdə uçuşan qara nöqtələr bizim gözümüzdə şüşəvari cisim deyilən bir orqan vardır. Yaş artdıqca bu orqanda müəyyən dəyişikliklər gedir. Necə ki, orqanizmin digər orqanlarında dəyişiklik olduğu kimi, şüşəvari cisimdə də müəyyən dəyişikliklər baş verir və bunu biz gözümüzün önündə uçan nöqtələr şəklində görürük. Bu uçan nöqtələr təkcə şüşəvari cismin dəyişikliyində deyil, gözün kökündə yerləşən, yəni torqişə dediyimiz xəstəliklər zamanında müşahidə olunur. Ona görə də bu uçan nöqtələr zərərsiz olduğu kimi təhlükəli də ola bilər. Əgər hər hansı bir pasiyentdə belə bir şikayət varsa, göz həkiminin konsultasiyasından keçməyə tövsiyə olunur. Qeyd etdiyim kimi, bu uçan nöqtələr yaşa bağlı dəyişikliklərlə əlaqədardırsə, onda hər hansı bir müalicəyə ehtiyac yoxdur. Zamanla getdikcə azalacaq. Lakin əgər pasiyentlər görsə ki, onların göz önündə olan bu uçan nöqtələr getdikcə artır, görmənin azalması baş verirsə, onda təcili şəkildə göz həkiminə müraciət etməlidir. Çünki bu torlu qışanın qopması, yırtılması ilə bağlı ola bilər ki, bu xəstəliyin də müalicəsi nə qədər erkən mərhələdə aparılarsa, görmənin itirilməsi şansı bir o qədər azalmış olur. Doktor, bəzi uşaqlar gözlərini qırpırlar. Bu gözlə bağlı ola bilər, yoxsa tik ola bilər? Göz qırpma da sizin də qeyd etdiyiniz kimi son zamanlarda bizim daha çox rastlaşdığımız göz problemlərindən biridir. Bu, müxtəlif səbəblərdən ola bilər. Məsələn, gözlə bağlı patologiyalardan gözdə allergik xəstəliklər olarsa, onda belə uşaqlarda biz tez-tez göz qırpmalara rast gəlirik. Yaxud da ki, gözündə zəifliyi olan uşaqlarda da bu hallar tez-tez rastlanır. Uşaq olmasa belə, böyüklərdə də əgər kimlər ki, uzun müddət yaxın məsafədə iş görür, yəni yaxına telefonlardan, tabletlərdən, planşetlərdən istifadə edirsə, göz quruluğunun yaranması nəticəsində belə pasiyentlərdə biz tez-tez göz qırpmaya rast gəlirik. Göz qırpma tez-tez təkrarlanan pasiyentləri müayinə edirik, gözlə bağlı. Əgər hər hansı bir xəstəlik varsa, qeyd etdiyim kimi allergik xəstəliklər, göz quruluğu, eynək qüsuru varsa, onda bunlara uyğun şəkildə müalicə aparırıq. Lakin bəzi hallarda ola bilər ki, bu gözlə bağlı xəstəlikdən deyil, sadəcə olaraq belə uşaqlar gərgin uşaqlarda, stresli olan, ailə vəziyyətində hər hansı bir narahatçılıq olanlarda da bu tez-tez göz qırpmalara rast gəlirik. Bəzən bu tiklər şəklində də bizim qarşımıza çıxır və belə olduqda da yenə biz öz klinikamızda olan digər mütəxəssislərə yönləndiririk. Doktor, bəs eynək seçərkən nələrə diqqət etməliyik? Eynək seçərkən onun ilk öncə, əgər uşaqlar üçün seçiriksə, onun uşaqlar üçün ən yaxşı şəkildə istifadə edilə biləcəyinə diqqət yetirməliyik. Yəni, çərçivələrinə fikir vermək lazımdır. Şüşələrinə baxırıq. Daha sonra uşağın üz quruluşuna uyğun olmasına, yəni onun gözlərini tam şəkildə əhatə etməlidir ki, bu uşaq onu istifadə edərkən görmə sahəsi daha böyük olsun. Belə uşaqlar üçün daha rahat olsun və qırılmağa davamlı olsun. Çünki bildiyimiz kimi uşaqlara eynək təyin etdiyimiz zaman onların valideynləri bizə daha çox uşaqların eynəyi tez-tez qırmasından şikayət edir. Bütün bunların qarşısını almaq üçün tam detallı şəkildə uşağın gözünü müayinə etdikdən sonra ona hansı növ eynəyi seçə biləcəyini tövsiyə edirik. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi cərrah oftalmoloq Kəmalə Mustafayeva idi. Efirimiz isə davam edir.
Belə əziz tamaşaçılar, bir verilişimizin də sonuna gəlib çatdıq. Çox maraqlı bir söhbətimiz oldu. Südü vəzi xəstəliklərindən danışdıq. Göz problemləri ilə bağlı söhbətimiz oldu. Sabah yenə maraqlı mövzu ilə sizin qarşınızda olacaq. Baku City Hospitalının həkimi, kardioloq Validə Ağayeva qonağımız olacaqdı. Bu dəfə də ürək sağlamlığı haqqında danışacaq. Sabaha qədər sağ olun, sağlıqla qalın.